yaşadığım ev. 8 nəfər ailə üzvü ilə bir yerdə, babı evdə yaşayırıq. Müraciət eləməkdən ta dilimizin suyu çıxır. Məktub yazmaqdan sizə cənab Ali Başkomandan daha bezmişik biz məktub yazmaqdan. Məktublarımız gedir, şablon cavab gəlir. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Alim Novruzov bildirir ki, o 8 nəfərli ailəsi ilə birlikdə 2 otaqlı mənzildə yaşayır. Lakin yaşadığı ev bərbad vəziyyətdədir. Vətəndaş durumu ilə bağlı ölkə başçısına məktub göndərib. Şəhər icra hakimiyyətinə məlumat verib, lakin heç bir nəticə görmüyüb. Şikayətçi kanalımız vasitəsilə adiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Cənab Ali Başkomandan, artıq həyətliyəm, öz evimizdəyəm. Baxın, bu da mənim yaşadığım ev. 8 nəfər ailə üzvü ilə bir yerdə, babı evdə yaşayırıq. Müraciət eləməkdən ta dilimizin suyu çıxır. Məktub yazmaqdan sizə cənab Ali Başkomandan, daha bezmişik biz məktub yazmaqdan. Məktublarımız gedir, şablon cavab gəlir. Məktublar gedir, icra hakimiyyətinin müavirinə şablon cavab gəlir. Xahiş edirik sizdən, bizim bu müraciətimizi ciddi nəzərə alasınız. Və bu, belə deyim, bu müraciəti siz şəxsən özünüz götürəsiniz nəzarətə. Xahiş edirik sizdən, cənab prezident. Bax, qardaş, gəl, çək, bay, evin bay, şəraitimə bax, yəni. Bax, çək, xahiş edirəm, çəkin, göstərəm. Çək, qardaş. Çək, bay, görsün, cənab prezident. Bax, bu da mənim yaşayışımdır, cənab prezident. Medal verdi qüyüz oğlanın. Sizin dəmir yumruğunuz altında o 5 barmağın biri də olan mənim 5 övladımdır. Bax, döyüşən uşağın yaşadığı ev babıdır, yaşadığı. Bax, baxın, xahiş edəm, git çək, git çək, qardaş, git çək. Yaşadığı, bax, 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 qardaş, bu da bizim yaşadığımız evimizdir, bax, bax, çək. Bugünkü gündə hər atanın işi dör, bugün igid oğullar bölgədə, ərənlər bölgədə, cəhbi üçün, vətən üçün. İkisi gedib gəlib, üçü namizətdir gedmə. Hörmətli prezident, mən dəfələrin müraciətində demişəm, sizə biz dəstəyik, bütün Şirvanlılar sizə dəstəkdir. Haş ölürüb, buna ciddi nəzarət edirsiniz. Və nümayəndə özü, mən hər çəkilişimdə deyirəm ki, nümayəndə özü göstərin. Bax, bugünkü adına zağırlı vəziyyətdən, həm əlil, həm 5 oğul, 2 otaq ev. Ata, ana, bu gələcəyin ailəsini harada qursun? Yetişdirir. Baba, bu da baba, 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 bu da ha. Bax, tək qolla 5 oğul böyütmək, vətənə vermək, vətənə xidmət etmək hər oğul işidir bu gündə. Bax, bunu həyatlarını sadəcək, üst sor torpaq yoxdur burada. Hara müraciət, bu ancaq özləri üçün çıxırlar, ancaq özləri üçün qururlar, ancaq özləri üçün yaradırlar. Bəs sizə də. Bax, evin bax, nümayəndə göndər.